Paytaxtda şok cinayet. 2 yaşlı övladını bıçakladı. Qəribədir, 2 yaşlı uşaq axı. Neyniyə bilər ki, valideyn onu bıçaqlasın? Adamın ağlına heç nə gəlmir. Qaynanasına və özünə də xəsarət yetirən şəxs hansı səbəbdən az yaşlı övladını öldürmək istəyib? Hadisənin təfərrüatı sıradakı reportajda. Dəhşətli hadisə Sabunçu rayonunda Yüzübəy Mürsəlov küçəsində qeydə alınıb. 32 yaşlı Saqi Kərimov həyat yoldaşının valideynlərinin yaşadığı evə gəlib. Burada o, 2 yaşlı uşağına bir neçə bıçaq zərbəsi vurub. Daha sonra isə qaynanası Əminə Əliyevanın əlinə və özünün boğaz nahiyəsinə xəsarət yetirib. Xəsarət alan şəxslər dərhal kliniki tibbi mərkəzə yerləşdiriliblər. Hər üç şəxs gecə saatlarında kliniki tibbi mərkəzə yerləşdirilib. Təxminən saat 21 radələrində mərkəzə gətirilən 2020-ci il təvəllüdlü körpədə döş qəfəsinin açıq yarası qeydə alınıb və dərhal reanimasiyə yerləşdirilib və hal-hazırda orada onun müalicəsi davam etdirilir, vəziyyəti kafi qiymətləndirilir. Digər şəxs 1976-cı il təvəllüdlü qadın da isə bir qədər yüngül yaralar, sol əlinin kəsilmiş yarası ilə diaqnoz qoyulub və ilkin tibbi yardım göstərdikdən sonra evə buraxılıb. Saqi Kərimov isə kliniki tibbi mərkəzdə ilkin tibbi yardım göstərildikdən sonra polislər tərəfindən saxlanılıb. Ailə yaxınlarının sözlərinə görə Saqi Kərimov və həyat yoldaşı 3 ildir ki ailə qurublar. Onların birgə nikahdan 2 övladı var. Ancaq son vaxtlar ailə arasında söz söhbət olduğundan Saqi Kərimovun həyat yoldaşı övladlarını da götürərək ata evinə gəlib. Saqi Kərimov tez-tez qaynatası ilə gələrək övladları ilə görüşürmüş. Sonuncu görüş zamanı isə belə bir hadisə baş verib. Biz səsi eşitdik, çıxdıq. Yəni skoraların səcir yardımı səsini eşitdik, çıxdıq. Çürəkən bura gəlib gedirdi. Qız qaynanası, anası ilə bir yerdə. Onlar qız buradaydı, bir yerdə yaşayırdı. Neçə müddət idi təxminən? Valla bilmirəm, bir ay, iki ay belə olar. Xəbəriniz var onda qaynanədən, necədir qaynanədən? Gördüm, səhər əli bağlı idi. Xəsarət deyəndə deyir, bıçağı əlimdə tutdum. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki açıqlanmır. Faktla bağlı Daxili İşlər Nazirliyində cinayət işi başlanılıb, istintaq hərəkətlər aparılır. Əkbər Əlizadə, Rahil Bəhluzadə, İsmail Əmirli, ATV Xəbər.